Onlara dəvətlərimizi də qəbul edib gəldikləri üçün təşəkkürümüzü bildiririk. Minnətdarıq ki, bugün dəyərli vaxtınızı ayırıb bizimləsiniz. Onların fikirlərini və təbriklərini eşitmək əminəm ki, məzunlarımız üçün çox maraqlı olacaqdır. Çalış üçün sözüm, məncə HR-ların dostu və hamının yanında işləmək istədiyim çox güclü bir şəxsiyyət Anar Bayramovun Azqranatanın idarə heyət sədrini dəvət edir. Çox sağ olun, HR Option komandası məzunlar, Təqan müəllim. Dinlədikcə, baxdıqca bir şey ağlıma gəldi. Tək mənə yox, bir çox insana HR peşəkarı ehtiyac var da Təqan müəllimlə HR-lər. Mən məsələn son 2 ildə 2 dəfə müraciətləmişəm HR direktorun vəzifəsi üçün təhsilində Təqan müəllim köməyindən faydalanmışıq. Həmişə soruşanda deyir, necə adam istəyirsən? Mən deyirdim ki, sizin kimi adam. Mən biləm, axı yoxdur. Onu da biləm, çətindir həqiqətən. Amma görürəm ki, artıq başlayıblar, hazırlayır. Kim adamlar hazırlayır. Bu çox yaxşı həqiqətən başlandı. Çünki Azərbaycanda HR-lığa iddialar çoxdur. HR menedjerlərin iddialar çoxdur. Amma əsl HR-ın çox da tənqid kimi anlamıyor bunu. Sizə aid deyil. HR-ı başa düşən anlar heç 1-2 faiz olan yer olmaz, həqiqətən ki, HR-ın şirkəti qarşısını almalıdır. Xəqan müəllim əsl HR peşəkarıdır və mən inanıram ki, əsl HR peşəkarları hazırlayır. Biz həmişə söhbət edirik ki, HR qanunvericilik, hüquqşünas deyil ki, əsas iş ondan ibarət olsun. Kağız-kuğuz işi ilə məşğul olan adam deyil. İşə götürən, məyə kömək edən adam deyil. HR menedir şirkətin əsas biznes funksiyalarından biridir və şirkətin birbaşa, Xəqan Məmbəyət dedik ki, PL-nə təsir edən adamdır. Qoymalıdır şirkətin biznes modelinin qabağına, mənfəət zəhər hesabatının qabağına ki, mən mənfəəti necə artıracaq, artırmağa necə kömək edəcəm və burada HR-dan çox şəxsidir. HR bu yanaşmanı eləməlidir və şirkətin CEO-sunun agendasında önəmli bir yerdə olmalıdır. Bu, təbii ki, həm şirkətin rəhbərliyindən asıl bir məsələdir, həm də sizlərdən asıl bir məsələdir ki, onu istəməlisiniz. O, olan yerlərdə işləmək lazımdır. Əsl HR işində işləmək lazımdır, belə deyək. Yəni, şirkətin strategiyasının icrasında, mən bu ilə bağlı bir nəsələ danışmışam, ən önəmli funksiya HR-dir. Çünki strategiyanın yüksək keyfiyyətli icrası üçün bizə yaxşı kadr lazımdır. Yaxşı kadr HR təmin edir. Yaxşı mühit lazımdır bunu HR təmin edir. HR funksiyası təmin edir. Yaxşı performans menecment sistemi olmalıdır bunu HR təmin edir. Yaxşı struktur olmalıdır bunu HR tətbiq edir və s. Bir də bayaq yenə Xəqanın mənim işlətdiyi bir söz var, mən rəqəm adamıyam. Bütün HR-lar rəqəm adam olmalıdır. Rəqəmlə dost olmalısınız. Biz bütün menedjərlər, ümumiyyətlə biznes menedjərlər, çünki hamısı bizdə PL-ə çıxır. Onca biz rəqəmlə dost olmalıdır. Şirkətə qatqımızdan danışırsa biz rəqəmləri anlamalıyıq və biz ölçüb biçməliyik, analitik yanaşma olmalıdır. Və bir də CRM, daxili CRM Marketingdə bilirsiniz ki, CRM-nin əsas məqsədlərindən birinədir. Müştərini yaxşı tanımaq, ki, o ilə yaxşı münasibət qurmaq, düzdür. HR da işçiləri yaxşı tanımalı, işçilərlə yaxşı münasibət qurmaq. O cümlədən daxili CRM də əslində HR funksiyasına bir məsələdir. Biz əsl HR-ı biz belə görürük. Rəqəmlə dost olan, şirkətin strategiyasının icrasında əsas rol oynayan şəxs, daxili kommunikasiyanı quran şəxs, iş mühitini yaxşılaşdıran şəxs, bunlar çox həyat funksiyadır. Ona görə də mənə şəxsən ən yaxın biznes funksiyası mən HR-i hesab edirəm. Həqiqətən, şirkətin ayarda saxlayan, şirkətdə o havanı, həyəcanı qoruyan və yaradan funksiya HR funksiyasıdır. Çox önəmli bir biznes funksiyasıdır. Mən inanıram ki,
hala biz Azerbaycan biznesində əsl HR anlayışı, çox yeni anlayışlı siz pionersiniz və mən çox sevinirəm ki, bizim şirkətlərdə əsl HR-lar olacaq. Xəqani müəllim kimi, İqbal müəllim kimi dostlarımızın sayəsində. Hamınızı uğurlar arzulayıram. Sağ olun. Yaxşı HR-lar az olduğu kimi, HR başa düşürən CEO-lar da azdır. Ona görə siz də onlarda şəxslərdən birisiniz bizim üçün. Çox sağ olun ki, bu cür fikirlərə malikiniz və hər zaman insan resursları nümayəndələrini dəstək edirsiniz.